İndi isə pivot table'ımızın analyze menusunun actions alt menusuna baxacağıq. Birinci seçimimiz clear'dır. Baxaq clear nədir? Standart olaraq biz pivot table'ımızda silmək üçün nə edirik? Bu feedlərimizin hər birini geri göndərmək ilə silə bilərik. Ancaq mənim əgər pivot table'ımın daxili strukturu mürəkkəbdirsə, misal üçün belə bir pivot table yaradıram. Rating olsun, büdcə olsun, rəngli ağ-qara, filmlərdir. Baxın, bu şəkildə bir mürəkkəb struktura malik pivot table'ım varsa, bunları bir-bir geri qaytarmaq mənim üçün vaxt kişi olacaq. Əgər mən gəlib clear menusunun analyzing clear hissəsində clear all deməklə mən bütün pivot table'ımı rahat şəkildə silə bilərəm. Burada belə bir seçim var, clear filter. Baxaq bu nə üçündür? Misal üçün gəldim janrları göndərdim bura və büdcəni də göndərdim bura. Mənə hər janrdan əldə olunan büdcəni göstərdi. Və gəlib burada filtr verəcəm. Gəlin janrın altına da bir ölçü qoyaq. Bu şəkildə göstərsin. Və gəlib filtrlə rəngli ağ-qara, filmin dili qoyaq və misal üçün elə bu qədər bəsdir. Çünki bura göndərəcək başqa bir verimli məlumat yoxdur. Deyirəm ki, mənə yalnız rəngli filmlərin gəlirlərini göstər və hansı ki, rəngli filmlərin içərisindən də hansı dildə belə deyək ki, istehsal olunan. Misal üçün, Yaponiya, İtaliya dilində istehsal olunan filmləri mənə göstər. Bu gəldi, mənə filtr verdi, göstərdi. Yəni, standartda bizim burada 2 filtrimiz var. Bunu rahat şəkildə buradan və yaxud da bu hissədən silə bilərik. Ancaq filtrimin sayı çox olacağı təqdirdə hər birini eyni zamanda silmək istəyirəmsə, clear'dan clear filter deməklə hər bir filtri eyni zamanda təmizləyə bilərəm. Gəldim indi növbəti seçimə, select. Select seçmək adı üstündə, əgər diqqətlə baxsam görürəm ki, birinci üst seçim disable'dır, aktiv deyil. Bunun üçün nə etməliyəm? Baxın, standartda mən gəlib pivot table'ın hər hansı bir hissəsində select, entire pivot table deməklə bütün hər birini seçmiş oluram. Artıq həmin hissələr aktiv oldu gördüyümüz kimi. Bir nüansı qeyd edelim. Əgər eyni əməliyyatı Ctrl-A ilə də icra edə bilərəm pivot table'ın hər hansı bir hissəsinə. Baxın, Ctrl-A dedim, bunu kopyalayıb, istər başqa bir sheet olsun, istər də cari sheetimdə hər hansı bir hissəyə pivotumu paste edə bilərəm. Artıq bunların hər biri ayrı-ayrı pivotdur. Baxın, hər birinin ayrı field listi var. Misal üçün, mən əgər gəlib bu pivotumun daxili strukturunda bir dəyişiklik eləsəm, ölkəni buradan çıxarsam, janr və value dəyərləri qaldı. Ancaq burada baxıram ki, ölkələr hələ də olduğu kimi qalmış olacaq. Yəni, bunu əgər biz pivot table'ın kopyasını yaratmaq istəsək, bu formada yarada bilərik. Gəldi indi növbəti məsələyə. Analyze bölməsində select, entire pivot table dedikdən sonra buradakı seçimlərə baxırıq. Bunlar hər hansı bir dəyərlərin seçilməsidir. Yəni, misal üçün, mənə lazımdır ki, yalnız buradakı dəyərləri seçim, başqa bir hissəyə kopyalayım. Value dedim, Ctrl-C və hər hansı bir hissəyə Ctrl-V deməklə rahat şəkildə kopyalaya bilərəm. Mənə value yox, label'ları kopyalamaq istəsəm, entire pivot table dedikdən sonra, baxın, label deyib, rahat şəkildə bunu kopyalaya bilərəm. Label and value deməklə də hər ikisini bir yerdə kopyalaya bilərəm. Növbəti seçimim, Analyze-ın action bölməsindən move pivot table-dır. Adı üstündə, yəqin ki, artıq hər birimizə məlumdur bu məsələ nədir. Pivot table-ımızın başqa bir hissəyə köçürülməsi. Misal üçün, cari Excel sheetimdə mənə lazımdır ki, pivotum A5 xanasında yox, misal üçün, I1 xanasından başlasın. Nə edəcəm? Pivot table-ın üzərində Analyze-da, Move pivot table-da, baxın, burada 2 seçimim var. Mənə nə lazım idi? Cari Excel sheetimdə, deməli, existing worksheet seçdim və hara istəyirdim? I1-ə və OK deməklə mən pivotumun eynisini move elədim I1 xanasına. Yox, əgər mən başqa bir sheetə pivotumu move eləmək istəyirəm. Baxın, yeni bir sheet açdım, oldu adı sheet 1. Gəldim, move pivot table, new worksheet dedim. Baxın, OK deməklə özü avtomatik, yeni sheet açmamıza ehtiyac yoxdur. Özü avtomatik gəlib başqa bir Excel sheetinə belə deyək, move etmiş olacaq pivot table-ımızı.